Baş həkim veriləşi davam edir. Bugün 8 mart ərəfəsində biz həkim cütlüklərimizi dəvət etmişik. Bəli, növbəti həkim cütlüyümüz də birazdan studiyamızda olacaq. Doktor, deyirəm, nə yaxşı ənənədir? Bir ailədə hər iki insanın həkim olması. Siz bilərsiniz, söhbət nələrin üzərindən gedir ən çox? Bu ailələrdən biri də mənim ailəm olduğu Bəli. Üçün çox rahat şəkildə deyə bilərəm. Bu çox gözəl bir haldır, çünki fərqli peşə sahibləri olanda ailə üzvləri bir-birlərinin peşələri ilə bağlı olan məsələlərdə bəzi nüansları anlamaya bilirlər. Amma həkimlik də çox çətin, şərəfli olduğu qədər çox çətin bir peşədir və həkimin gecə-gündüzü də olmur. Bu məsələlərdə də qarşı jurnalistlərin tərəfdə, də gecə-gündüzü olmur. Bəli, yəni qarşı tərəfdə eyni peşə sahibi olduğu zaman bu qarşılıqlı anlayışla nəticələnir əslində. Çünki eyni dildən danışırlar, eyni təfəkkürü bölüşürlər, paylaşılır. Bu da ailə həyatında çox yardımcı olur deyə düşünürəm. Nə gözəl. Onda gəlin növbəti qonağımızı dəvət edək. Həkim ginekoloq Gülnar Nureyeva bizimlə birlikdədir. Buyurun. Gülnar xanım, xoş gəlmişsiniz. Bayramınız mübarək. Təşəkkür edirəm. Sizin də qarşılıqlı bayramınız mübarək olsun. Minnətdarıq. Adətən, yəni sizin işiniz belədir ki, xanımlarla çalışırsınız. Bəli. Və əslində, biz bunu kişilərə deməsək də, bilirik, xanımlar daha kaprizlidir. Elədir. Gəlin, siz əvvəlcə bu suala cavab verin ki, çox mu kapriz edirlər? Hələ də ki, bu həkimə gələndədirsə. Ümumiyyətlə, məncə kapriz xanımın yaraşığıdır. Dozasındadırsa, çox gözəl olur. Kişilərə qarşıdırsa, daha da gözəl olur. Kapriz mi deyirik, yoxsa naz mı deyirik? O məsələsi var. Yəni, Azərbaycan dilində bəli naz etməkdir, amma bəzən də xarakterin bir hissəsi olaraq. Yəni, bilinərək edilirsə, xarakterin bir hissəsi deyilir. Amma bilinməyərək edilirsə, xarakterində də gedir. Keçmiş dövrlərdə sosietik məclislərdə bir bayılma effekti var idi. Bax, bu da o effektlərdən biri idi. Biraz məncə abartılı idi. Yaxşı ki, indi yoxdur o. Baxış bucaqları fərqlidir. Ona görə də gəl Rasim doktoru studiyada tək saxlamayaq. İlqar Tahiroğlu, buyurun studiyaya. Xoş gəlməmisiniz. Çox sağ olun. Bəli, boş gəlməmisiniz. Təbii ki, 8 mart ərəfəsində kim cəsarət edib əli boş gələr ki, düzdür mü? Böyük risk. İlqar bəy, istəyirəm Gülnar xanımla sevgi hekayənizdən biraz bizə danışasınız. Yəni, bir ürək həkimi olaraq ürəyə toxunmağı yaxşı bacarırsınız, düşünürəm. Bəli, ürək həkimi olduğumuz üçün bu bizim işimizdir. Ona görə çox çətin olmadı. Amma işi bilmək, təbii, profesional olmaq lazımdır. Bizim ortaq dostlarımız, ortaq yönümüz ikimizin də həkim olması və ortaq dost mühitin olması biz o şəkildə tanış olmuşdur. Kardiyoloq olaraq gəlmişsiniz və əslində mən hər dəfə Rasim doktordan da soruşuram bəzi bu məqamda ki, nəyə görə sevgi və ürək bir yerdə həmişə adlanır, biz ürəyimizlə mi sevirik, beynimizlə sevirik. Bax, bütün bu məqamları həmişə bir müzakirə edirik və Rasim doktor da bunu mənə bir tibbi yolla başa salmağa çalışır. Amma bax, bugün siz gəlmişsiniz, bəlkə bizi izləyən insanların arasında var ki, onlar da kimisə sevirlər, amma onların ürəyinə necə toxunacaqlarını bilmirlər. Siz məsləhət verin. Öncəliklə, birinci sualınıza cavab olaraq, yəni beyində mi, ürəkdə mi? Niyə ürək əhəmiyyətli bir orqandır? Çünki insan orqanizmində bir çox orqanlar var və hamısında çox əhəmiyyətli bir funksiyaları var. Amma mövzu ürək olunca, ürək tək orqandır ki, o durdumu həyat durur. Bir insanın ölümünü təsdiq etmək üçün gerçəkdən ürək durdumu deyə bir düz kardiyograma çəkilir və ölüm dosyasına yapışdırılır. Və buna görə ürəyin nə qədər əhəmiyyətli. Bir insan beyin ölümü gerçəkləşdirib illərlə yaşaya bilər, böyrək çatışmamazlığı olub yaşaya bilər. Yəni, digər orqanları küçümsəmirik. Sadəcə, yəni, ürəyin əhəmiyyəti önə çıxdığı zaman, çünki insanda tək ölüm qərarını verən orqan deyə bilərik ki, o durdumu həyat durur. Məncə, sevgi də müqəddəslik tərəfdən baxdığımız zaman, yəni, o ora layiq görülüb və orada və nə qədər əhəmiyyətli və şəffaf və saf bir his olduğunu oraya yerləşdirilərək bir məcazi və mənəvi tərəfdən məncə ona bağlıdır. Yəni, toxunmaq da belədir ki, maksimum şəkildə
bir an önce açılıp fikri bildirmek lazımdı. Bir defa, iki defa rəd cevap alınsa da geri durulmamalıdır. Təcrübəmizi bölüşürük. Təcrübəmizi bölüşmürük. Həkim olarak, kardiyolog olarak fikirlərimizi bölüşürük. Bəs sevən insanın kardiyograması nə göstərir? Sevən insanın kardiyograması her zaman tahikardikdir. Yəni döyüntü yüzün üstündədir. Kafiyə düşünürsən mi? Yəni birisi gəlir, etiraf edəcək, deyir ki, kafiyə. Kafiyə də bu arada... günlerin bir günü inşallah qismet olur, kafiyen de vücutluk olur, orada görürük. Birisi yaxınlaşır, deyir ki, sizə baxıram, məndə tahikardiya yaranır. Onda mən onu başa düşmüş olacağım artık. Artık. Yaxşı həkim verilişinin yaxşı tərəfləri budur ki, mən onu başa düşmüş olacağım. Ve artık bu həqiqəti mən bilirsiniz nə vaxt başa düşdüm ki, hər şey tibbi cəhətdən izah olunmalıdır. Yadınızda da biz hormonlardan danışanda siz mənə dediniz ki, bütün bizim emosiyalarımız, hərəkətlərimiz, yaxşı və pis davranışlarımız hormonlara bağlıdır. Mən onda başa düşdüm ki, biri gəlib desə ki, səni sevən mən deyiləm, hormonlarımdır. Bu çox normal bir şey olacaq. Yani artık orada romantika mənim için ölmüşdür. Aslında bir insanın hormonal disfunksiyası varsa o hiç sevə bilməz. Sevgisini də nümayiş etdirə bilməz. Çünki onun işinin gücünün adı ancaq elə, belə, məsələn, hipotiriozda bir çox kəskin qalxına bənzər vəzi yetməzliyində olsun veya başka bir formalarda bizim hipofiz vəzimiz var yuxarıda. Onun funksional pozunluqları zamanı sevgi ya da düşməz. Ya da belə düşməz. Ona görə həqiqətən sinir sistemi əsasən və hormonlarımız, yəni humoral tənzimləmə. Bu ikisidir. Varlığımızı bunlar biz hər gün yox, hər anımızı müəyyən edə bilirlər və bizim verdiyimiz hər hansı bir adekvat cavab, qıcı dediyimiz kəlimələr, düşüncələrimiz o balansın hesabına formalaşır. Ona görə kimsə mənə sevgi etiraf eləsə, mən gedib onu deyəcəm ki, get hormonal analiz ver, görüm hələ səndə düzdür mü hər şey. Elə bir durum olsa siz gətirin müayinəyə biz baxaq. Günar xanım, sizin baxışınızdan bilmək istəyirik. İlqar doktora inşallah yolun düşməz, amma Günar xanıma inşallah düşür. Düşür. Belə bir şey var, deyir, iki insan çox yaxşı iki insan ola bilər ayrı-ayrılıqda, amma bir araya gəldiklərində bir ailə oluşturmaya da bilərlər. Çünki ailə əslində iki insanın yaxşılığından qaynaqlanan bir şey deyil. Məşhur bir söz var, deyir, evlilik yaxşı bir şeydir, amma başqasının başına gələndə, yəni sən onu qıraqdan izləyirsən. Çox çətin, əslində içinə girdiyində çox daha məsuliyyət tələb eləyən, daha öncə sərbəstsən, həyatında istədiyin vaxt yatırsan, qalxırsan, istədiyin işini istədiyin cür qura bilirsən, amma ailə həyatı qurduqdan sonra bəzi məsuliyyətlər ora üzərinə gəlir və sevgi o halda bütövləşir ki, siz qarşı tərəfə həm də hörmət duyursunuz. Əgər qarşı tərəfin, məsəl üçün biz ikimiz də çox ağır şərtlərdə işləyən insanlarıq, çünki İlqar doktorun özünüz altını cizirsiniz ki, ürək xəstəliklərlə məşğul olur və gecənin 3-də, 4-də xəstə üstünə çağırıldığı olur. Mənim gecə 2-də, 3-də doğuma getdiyim olur. Və evdə 2 dənə körpə uşaq var bu sevginin bəhrəsi olaraq. O körpə uşaqları idarə etmək və bunları qarşılıqlı anlayışlı idarə etmək, yəni biri-birini günahlandırmamaq, bax sən getdin, bax mən getdim, bax belə oldu. Biz də bu nöqtəyi nəzərdən düşünürəm ki, özümü şanslı hesab edirəm. Çox anlayışlı bir insandır qarşımdakı insan və sevgi olaraq, məsəl üçün siz bir insandan bəlkə nəyini sevirsiniz, məsələn, soruşsalar, mən yüksək dərəcədə mərhəmətini sevirəm. Aşırı, yəni hər insanda bəlkə də mərhəmətlilik var, amma mənim həyat yoldaşımda bu bir qədər çoxdur. Və gərçəkdən çox mərhəmətli olmasını sevirəm. O hər saat olunan etiraf deyil, istifadə edin. İndi tamaşaçılar bizə baxır, deyirlər ki, həkimlər gəlib heç onlara tibbi sual vermədiniz. Bizim bilmək istədiyimiz mövzular var. Mən istəyirəm sonda hər biriniz öz sahənizə uyğun tövsiyələri verin. Bu tövsiyələr ondan ibarətdir ki, bax bu ailənin, sevginin sağlam və davamlı olması üçün kardioloji olaraq sağlamlığımız necə qorunmalıdır, yəni ürəyimizin qeydinə necə qalınmalıdır, sağlam bir ana olmaq, sağlam bir uşaq dünyaya gətirmək üçün nələri səhv bilirik, nələri düzgün etməliyik. Buyurun, sizdən başlayaq.
Mən dəfələrlə rəsim doktorun verilişində olmuşam və mən Azərbaycana döndükdən sonra ən böyük missiya olaraq yəni fikirləşdiyim şey qarşında oturan hər xanım, həkim, yəni bu hamiləlik planlayan, planlamayan, ginekoloji xəstəliyi olan, olmayan hər xanımla olması gərəkən ginekoloji nöqteyi nəzərdən onun sağlamlığına necə qaydına qalmalıdır, həmişə anlatmağa çalışıram. Çünki bizim işimizin bir hissəsi də maarifləndirməkdir. Farmakologiya kafedrasında bütün tibb universitetinin çox sevdiyi bir müəllim var, Kamandar müəllim, onu bəlkə hamı tanıyır. O həmişə deyir ki, əgər siz bilirsiniz, qadının bir doğulanda bədəndə 400 mindən çox yumurta hüceyri olur, kişinin hər aydakı sperma hüceyrəsi sayı milyonlardan çoxdur. Siz o bir yumurta hüceyrəsi və bir sperma o qədər milyonun içindən seçilir və siz dünyaya gəlirsinizsə, sizin bir missiyanız olmalıdır. Yəni, bitkisəl bir həyat keçirdib onu bitirməmək lazımdır. Mən də mənim fikrimcə həkim olmaq kimi bir şansım olubsa və bura qədər oxuyub, təhsilimi dəfələrlə xarici ölkələrdə tamamlamışamsa, məncə missiyam bir hissəsi də maarifləndirməkdir. Və qadınlara həmişə onu deyirəm ki, özünüzü sevin. Öncə siz özünüzü sevin ki, sizi sevsinlər. Bu həm ginekoloji nöqteyi nəzərdən, həm insani nöqteyi nəzərdən, həm psixoloji nöqteyi nəzərdən. Siz özünüzü sevməsən, sizi heç kim sevməyəcək. Siz öz qayğınıza qalmasanız, məsəl üçün, burada hamiləlikdən öncə olunması gərəkənlər deyil, ümumiyyətlə olunması gərəkənlər. İldə bir dəfə ginekoloji müayinədən keçmək məcburiyyəti var. Mən həmişə qadınlara onu deyirəm, gedib bir manikür, pedikürə sərf elədiyiniz qiymət var. O qiymətin onda biri qədər müayinə haqqı var. Özəl klinikalarda, özəli getmirsiz dövlət klinikaları var, icbati bir sığorta var bugün. Məsəl üçün, bir tiroid analizi verin hamilə qalacaqsınızsa. Çünki sizin tiroidinizdəki hər hansı bir oynama birbaşa sizin uşağınızın intellektinə təsir edir. Bunu bilin. Biraz da məsəl, o sosial şəbəkələrdən doğru istifadə etməkdə fayda var. İldə bir dəfə uşaqlıq boynundan yaxma aldırın, papsmir dediyiniz tez. Mən bunu, yəni bəlkə 8 Mart'a çox uyğun deyil, amma Allah rəhmət eləsin, Topuş bacı niyə rəhmət getdi uşaqlıq boynu xərçəngindən. Hər kəs onu arıqladığına görə və arıqlama əmirlik, xeyr, Topuş bacı uşaqlıq boynu xərçəngini çox gec bildiyi üçün. Amma bir dəfə uşaqlıq boynundan yaxma alınsaydı, ya bunu o özü gedib eləməli, kimsə sizin evinizə gəlib onu eləmir. Onu bir dəfə olsaydı, vaxtında saptanmış bir xəstəlik olardı. Özünüzü sevin. Bizim sahə elədir ki, yəni mütləq bir şəkildə diqqət edilməsi gərəkən və artıq son dönəm mən ömür boyu biz xaricdə olduq, 2 ildə Azərbaycandayıq və heç vaxt düşünməzdim ki, Azərbaycanda bugün infarktın yaşı bu yaşa enəcək. Artıq biz ömür boyu tələbə vaxtımızdan da gördüyümüz infarkt dediyin zaman yaşlı xəstə, diabetik xəstə, hipertonik xəstə ağlımıza gəlirdi və ya ailəsində genetik faktorlar olan artıq bugün 18 yaşında da biz uşağı 14 banka energetik içəcək içdikdən sonra və ya 8 qalyan çəkdikdən sonra bir gündə infarkt keçirdib gəldiyini gördüyümüzdə artıq üzücü bir durumdur. Və insanların həqiqətən də cavan jenerasiyonun mütləq bir şəkildə diqqət etməsi gərəkir. Özəlliklə energetik içkilərdir. Valideynlərin onlara mütləq bir şəkildə kontrolda saxlamaları gərəkir və ürək döş nahiyəsində olan ağrı, yanma, göynəmə ağrısı heç bir zaman boş deyil və bizim üçün muscle is time, yəni hər bir əzələ, ürək əzələsi zaman bərabərdir, yarışırıq biz. Ona görə ağrınız varsa mütləq bir şəkildə bir kardiograma çəkmək heç bir şey deyil. Amma 90 dəqiqə və ya 120 dəqiqə içində sizə infarkt diaqnozu qoyulu müdaxilə edilsə, heç bir digər insanlardan fərq olmadan gedib həyatınızı yaşaya bilirsiniz. Lakin o 8 saati keçdimi, 4 saati keçdimi, artıq ürək əzələsi öldükdən sonra heç bir mənası qalmır. Sadəcə gedib ürək transplantasiyası ilə bir yeni ürək. Halbuki az bir diqqətlə biz, yəni zamanında müdaxilən bunlar bahalı şeylər deyil. Bugün icbari sığorta da var, bütün xəstəxanalarda angioqrafiya mövcuddur və sadəcə səhlənkarlıq etmədən getsək, şəkəri təzyiqi kontrolda saxlanılması və ən önəmli şey mütləq bir şəkildə sinədə yanma, göynəmə ağrı varsa və bütün insanların yaşdan asılı olmayaraq, öncələr sadəcə yaşdır, bunda infarkt olmaz, xeyr. Artıq 18 yaşda xəstəni infarktdan alıb əməliyyat edirik və ona görə hər kəsin yaşdan asılı olmayaraq, yəni mütləq bir şəkildə diqqət etməsini tövsiyə edirik. Təşəkkür edirik, minnətdarıq. Sizə sağlam və xoşbəxt ailə həyatı arzu edirik. Ən əsası isə möhkəm can sağlığı arzu edirik. Biz
Mən bir daha vurğulayacağım. 2020-ci ilə qədər hər kəs bir-birini görəndə deyirdilər ki, əsas can sağlığı. Bunu adətən sağlam insanlar bir-birlərinə deyirdilər. Xəstə insanlar artıq gecdir o periodu açıb aşıblar, o xətti keçiblər. Amma 2020-ci ildən bu yana bütün dünya can sağlığı nə olduğunu biz həkimlərin deməyindən ziyadə ayrıca özlərində hiss etmiş oldular. Bu, həkim tip sahəsində olmayan insanlara aiddir. Ona görə də möhkəm can sağlığı və səmimi, gözəl, sağlam təbəssüm arz edirəm sizlərə. Bizimlə birlikdə həkim ginekoloq Gülnar Nuriyeva və həkim kardioloq İlqar Tahiroğluydu. Minnətdarıq gəldiyiniz üçün. Təşəkkür. Bax belə, qısa aradan sonra biz davam edəcəyik.